Salam, hər birinizi Suraxanın Gənclər Evində xoş gördük. Bugün Baxış Bucağı layihəmizin ikinci bölümünü çəkirik. Bizim qonağımız Polkovnik Leytinant Cənab Elmar Hüseynovdur. Salam Elmar bəy. Salam. Xoş gördük, siz necəsiniz? Sağ olun, gənclərin içində insan necə ola bilər? Bizə çox qürur vericidir ki, həqiqətən siz bugün bizim qonağımızsınız. Vaxt itirmədən suallarınıza keçək, sizə maraqlı suallarınız var. Bildiyiniz kimi işiniz olduqca stresli gərgin işlərdəndir. Bu stresə qalib gəlmək üçün adətən nə edirsiniz? Qarşımda olan məqsədə, hədəfə doğru, bir də üzərimə düşən vəzifələri vicdanla yerinə yetirməklə, hər gün yeni motivasiyayla yenidən işə başlamış kimi işə başlayıram. Aha, elə motivasiya demişkən, işiniz olduqca məsuliyyətli çətin işlərdən sayılır. Gənclər çox sanır bu peşəyi yerləməklə çəkinirlər. Bəs onları necə motivasiya etmək mümkündür? Bu ailədən gəlir, bir. İkinci, bu siyyətdən gəlir, iki. Üçüncü, qarşındakı insanın sənin səndən aldığı enerjini sənə qaytarmasıdır. Mənim həyatım gətirir qarşımdakı rəqabətçimdə olan insanlar məni anlayıblar. Bəlkə də mən onlara məni anlayacaq dildən danışacağam. Qarşısı olub əlbəttə. Ümumiyyətlə hərbi çözümdə hansı xüsusiyyətləri birləşdirməli? 25 il bundan qabaq bu suala tam başqa cür cavab verərdim, amma tam fərqli cavab verəcəm ki, hərbiçi bütün peşələrin deyəcəklərin tarixi gözəl bilməlidir. Hərbiçi bütün ixtisaslar üzrə formalaşmalıdır. Fiziki cəhətdən sağlam olmalıdır. Düşünmə, qavrama, təhlil etmə bacarığı. Vətəni sevmək, sevdirmək, şərt deyil ki, sən vətəni özün sevəsən, sevdirməyi bacarmalısın. Azərbaycanın tarix boyu bütün çətinliklərini və faziyələrini anlayacaq şəkildə izah etməyi bacarmalıdır. Daim mütahil etmə, eyni məqamda özü ilə razılaşıb oturmalı deyil. Xarici dövlətlərin orduğuluculuğuna maraqlanmalıdır. Dövlətçilik prinsiplərinin təməlini bilməli. Ordu quruculuğunda digər məsələlər, məsəl üçün inteqrasiya məsələləri deyirlər buna xüsusi üstünlük verilməlidir. Dil bilikləri olmalıdır. Mütəmadi dil bilikləri ilə bağlı kurslarda olmalıdır. Xəritəni gözəl bilməlidir, ərazini gözəl bilməlidir, qonşu sərhədlərimizi gözəl bilməlidir, qonşularla fəaliyyətimizi gözəl bilməlidir. Ölkənin təhdidlərini və ordularını dərk edir. Elmar bəy, bir çıxışınızda qeyd etmişdik gənclərlə olan görüşdə ki, Heydər Əliyev və Azərbaycan ordusu bu fikirləri səsləndirmişdiniz. Siz də həmin ordunun mənsubu olmuşsunuz. Bu haqda fikirləriniz bizə çox maraqlıdır. Biraz danışa bilərsiniz o haqda. Mənim yaş təbəqəmdə olan və mənim dövrümdə oxuyan zabitlər, hətta deyərdim, Heydər Əliyevin getdiyi hərbistələrdə olan əsgərlər və indiki dövrün zabitləri xoşbaxt insanlar hesab olunur. Mən dərin Azərbaycan tarixi bilirəm. Yəni, dərin Azərbaycan tarixi. Yazılanın əksini bilirəm. Cəhar və səhv yazılıb, var və öz yazılıb. 70 il bizə yalancı tarixi təqdim ediblər. Bir misal çəkirəm, Cahandar Ağa filmində Cahandar Ağanın obrazını tam dəyişiblər. Ancaq o, Çar Rusiyası ilə Azərbaycan torpaqlarına qarşı mübarizə aparır. Bizim bir çox belə xalq qəhrəmanlarımızın tarixi dəyişdirilib, hər hansı bir qadınla mübarizə obrazında bu tarix belə bir yalancı faktor üzərində görür. Məhz Azərbaycanın 70 illik Sovet dövründə yaradılan yalancı tarixinə, ordu quruculuğunda əkinçiliyə, hətta deyərdim isə belə lapatka, külünc, belə vasitələrə bizim əskərlərini cəlb olunan vaxtı Heydər Əliyev bir öz içində bir qiyam etdi və Cəmşid Naxçıvanskanın hərbi liseyi yaratdı. Sonra hakimiyyətin ikinci dövründə də indiki adı Heydər Əliyev adına Ali Hərbi Universitetdir. Bu vaxt Bakı Birləşmiş Komandanlıq Məktəbi ki, Sovetlər Birliyinə çox gözəl zabitlər hazır edir. Gələn kimi hakimiyyətə ilk olaraq ora diqqət yetirdi və mən həmin dövrdə oranın kursantıydım. Və gördüyünüz bütün zabit şəhidlər hansı ki mənim yaşımdadır, onlar Heydər Əliyev tribunadan danışanda sıra duran adamlar idi. Polad Həşimov, Şükür Həmidov, Həmdə Mağayev, yüzlərlə bizim Qərib Baxşəliyev bizlə bir yerdə oxub, Emin Süleymanov. Onlar hər biri ulu öndərin səsi ilə, nəfəsi ilə bu torpağı siz azad edəcəksiniz eşitmişdir. Biz onda sırada durmuşduq. Və hətta xoşbaxtlıqdan Gənclər Forumunda biz iştirak edəmişik. Mən ikiniz Gənclər Forumunda iştirak etmişəm. İlqar Mirzeyev bizi ora aparmışdı. Azərbaycan Milli Qəhrəmanı bizim komandirimiz idi. Və yenə də deyirəm ki, mən həmişə deyirəm ki, Heydər Əliyev insanları ovsunlayırdı. Heydər Əliyev görüşdüyü insanları ovsunlayırdı.
bütün istiqamətlərdə öz gələcəyini xaricdə axtarayan, təhsilini orada davam etdirmək istəyən şəxsləri ölkəyə cəlb edirdi. Yəni bu faktlar var, biz görüşlərdə gördük bunu ki, hər biri ilə, hər bir ölkə yerində, hər bir oranın aparıcı Azərbaycan gənclərlə görüşüb mütləq şəkildə vətənə qayıtmağını tələb edirdi. Və Heydər Əliyev Azərbaycan ordusunun özü deməkdir. Çünki mən 92-ci ildən 94-cü ilə gedən bütün müharibələrini həm gözümdə görmüşəm televiziya ekranlarında, həm biz orada yardım aparırdıq ailəmizlə, qardaşım müharibədə idi, belə də görmüşəm. Sırf 94-cü ildə Heydər Əliyev vahid komandanlıq sistemini yaradaraq orada zəmiliyyatlarında keçirdi və Cocuq Mərcanlıda biz dayandıq, ateşkəs etdik. Ateşkəs bizim vacib idi. Çünki orada quruculuğu ilə müharibəni aparmaq mümkünsüz idi. Bu dünyada mümkünsüz bir faktordur. Bu gün də Cənab Prezident həmin o Cocuq Mərcanlı, Lələtəpə istiqamətlərindən bizi zəfər qələbəsinə gətirdi. Və mən bu qələbədə mütləq şəkildə gənclərimizin, hərbiçilərimizin, bütün sahədə olan insanların, peşə sahiblərinin Heydər Əliyevin Azərbaycan ordusuna əvəzsiz xidmətlərinin təhlilini, onun araşdırılmasını istəyirəm, davamlı olsun. Mərkəzlərdə bu məsələlər var, Heydər Əliyev mərkəzlərində, muzeylərdə, məktəblərdə bu istiqamətlər var. Biz bunu daha da inkişaf etdirməliyik. Bilirsiniz, mənim 46 yaşım var, ancaq mən hələ də oxuyuram, hələ də Heydər Əliyevin dərin fəlsəfəsini hər dəfə bir az dərk edirəm. Bizim kitabımız var, müqəddəs kitabımız var, Quran-ı Kərim. O kitabı da oxuyarkən bəzən eyni ayələri dəfələrlə oxuyursan, sənə yeni məqamlar açır, yeni fikirlər gətirir. Hər dəfə eyni yanaşma deyil. Baxın, Azərbaycan müstəqilliyi fəlsəfəsi, Heydər Əliyev siyasəti, Cənab Prezidentin bu qloballaşan dünyada, belə deyərdim, zigzag siyasət deyirlər bu dünyada buna. Çünki çox şahəli qütbləşmə var. Bu maniyələrdən, biz o hərbi maniyələr deyirdik ona, hərbi maniyələrin keçidi. Bu maniyələrdən keçidlərlə Azərbaycanı aparması çox çətindir. Biz efirlərdə sadəcə olaraq görüşləri görürük. Amma o görüşlərin pərdə arxası çətinliklərini, mübarizələrini, onun bir neçə dövlətin fikrinin daşındırılması, Azərbaycanın dünyaya tanıtdırılması və dünyaya lazım olan bir region olması və bu regionun sırf Azərbaycan dövləti baxımından sabitliyin yaradılması prosesləri çox çətindir. Biz bu irsi, mən inanıram ki, bizim gələcək nəsillərimiz öyrənəcək, çünki bəzi məsələlər hər bir sirdir. Bu, Cənab Prezident bunu dəfələrlə deyib ki, Ağdamış xadın az olunması bir hərbi sirdir, zaman gələndə biləcəksiniz bunu. Bu da eyni fəlsəfədir, eyni bir deyimdir, biz bunu araşdırmalıyıq. Araşdırma da nədən ibarətdir? Sadəcə və sadəcə gənclərimizin daha əzimli formalaşmasında, gənclərimizin vətən eşqini, hərbi sənəd seçimində fərq etmir. Hansı bir səhiyyə işçisi də, hansı bir müəllim də, hansı bir fizik də Azərbaycandan kənarda Azərbaycan mənəfiyyini qorumalıdır. Qorumadısa, içində milli ruh olmadısa, onun elmi bizə lazım deyil. O şəxs ki, X, Y yazarkən sonda bu vətən hərfini düşünür, o insanın elmi də, zihni də, düşüncəsi də Azərbaycançılıq edir. Sözümü belə fikrimi istəyirəm. Hər kəs Üzeyir Azıbəyevi bəstəkar tanır. Amma Üzeyir Azıbəyev ən böyük Azərbaycan azadlıq aşiqidir və o məhz son əsəri olan, Azərbaycan üçün yaradılan son əsəri olan dövlət himnimizin yaranmasında böyük bir Əhməd Cavadla böyük bir fəlsəfə vurulur. Bax, bu fəlsəfə ilə bizim dövlətimizin fəlsəfəsi demək olar ki, bərabərdir və davam edir. Əhməd bəy, çox sağ olun. Gənclərin gələcəyi ilə danışdıq, əminəmanlıq şəraitindən danışdıq. Bəs gənclərin fərdi inkişafı üçün, elə gələcəyinin əminəmanlıq içində olmaq üçün onlara nə məsləhət görərdiniz? Mütləq şəkildə valideynlərlə təmasda olmalıdırlar. Mütləq şəkildə sosial şəbəkələrdən müsbət şəkildə istifadə etməlidirlər. Məsəl üçün, bu gün valideynlər deyir ki, övladlarımız telefonla məşğuldur və telefon onların zihnini alır. Ancaq mən telefona başqa yanaşmam var. Övladıma deyirəm ki, sən Azərbaycan tarixini kitab lazım deyil. Sən səhvi dövləti və YouTube-da durub baxırsan. Müsbət tərəfləri çoxdur. Mən özüm də informasiyanı sosial şəbəkələrdən alıram, istifadə edirəm və sosial şəbəkələrdə bu sahədə mübarizəni davam edirəm. Gənclərimizə tövsiyəmiz nədir? Milli irsimizi, milli adət-ənənələrimizi, dəyərlərimizi qorusunlar. Azərbaycan xanımları, Azərbaycan qızları dünyada, bax bizim bu məmləkəti, bax əlimi silahın üstünə qoyub deyirəm, dağılan dünyada, feminizm gedən bir inqilabi üsyanlarda, ölkələrdə gedir bu. Amma Azərbaycan
qadını, Azərbaycan anası bugün dünya şəhid anasının vətənə övlad verir və özü də lazım gəlsə döyüşərsə məqamlarını davamlı daşımalıdırlar. Və Azərbaycan adət ənənələrini, məsəl üçün, Nicar bizim, Həcərimiz bizim, bizim Tomrisimiz, bizim Salatın Əsgərovamız və s. bu kimi Azərbaycan qəhrəmanları davamlı olmalıdır. Fərizəmiz bizim, İlhamın fərzi. Yəni bu bütün burada istər sevgi, istər həyat yoldaşı qəhrəmanlıq, istər ana Tomris özü öz övladını kirə qurban verir, amma Azərbaycan dövlətinin müstəqilini əldən vermədi. Bu məsələlərdə bizim tarixi kökümüz üzərində bağlanmağımız tövsiyə edirəm. Qadınlar, qadınlarımıza aid olan tarix oxumalıdır. Kişilərimiz, kişilərimizə aid olan tarixi oxumalıdır. Və sonra bu müqayisəli şəkildə informasiya verməli, təhlil etməli. Bugün Azərbaycan gənci kim olduğunu dünyaya göstərdi. Kim olduğunu göstərdi və bu vətən müharibəsi dövründə də, 2 il ərzində də, istər qisas əməliyyatı ilə, istər 13 sentyabr antiterror əməliyyatı ilə bir daha sübut etdi. Və Azərbaycan gənci 2023-cü ildə İranda bizim səfirliyimizə basqın olarkən bir daha dünya üzünü göstərdi ki, biz yüksək silahlanmayla və hətta silahsız belə düşmənimizi məğlub edə bilirik. Budur Azərbaycan gənci və bugün də biz bunu qeyd etməliyik ki, mütləq şəkildə Cənab Prezidentin bu sahədə dayanmaz, yorulmaz, sarsılmaz, istiqamətli, gənclərlə görüşündə verdiyi tövsiyələr, şəhid övladlarının təhsil alması, onlarla keçirilən tədbirlər və digər sahələrdə fərqlənən gənclərlə görüşlər, bax bunların bariz nümunəsidir və nəticəsidir. Biz bu cür gələcəyə, daha güclü Azərbaycanla gedəcəyik. Mənim içimdə olan bir yara Şah İsmayıl Xətainin dövrü, Nadir Şahın dövründə olan Azərbaycana doğru gedirik və bu sahədə hər birimiz dövlətimizin, ölkə rəhbərimizin ətrafında sıx birləşməyimizi, dəmir yumruğumuzu davam etməli. Bu dəmir yumruq xalq birliyi də Türkiyə ilə zərzələ məsələsində bir daha özünü göstərdi ki, biz dünyaya necə qardaş olmağımızı, necə axırıncı ən salxaq maşınımızda ən son bizim yatacaq dəstlərimizi, özdə onlar qaçqın şəraitində yaşamağına baxmayaraq, aparmaqları bir daha dəmir yumruq siyasətimizin qardaş yumruğu yardımını göstərdi. Bizim xalqımızla sadəcə fəxr eləmək olar və gənclərimiz də bunun əsas tərkib hissəsidir. Hörmətli polkovnik Leytenant, son sualını səsləndirirəm. Son olaraq 18 yaşlı Elmar Hüseynova hansı məsləhət verərdiniz? 18 yaşlı Elmar Hüseynova ancaq bir məsləhətim var ki, tutduğu yoldan geri dönməsin. Dövlətini, millətini, xalqını sevdirməyi, davam etsin. Sevməyi yox, sevdirməyi. Ən böyük amil öyrətməkdir. Bütün kitabları oxuya bilərsən. O kitablar sənin beynində təhlil edilib, yeni bir formatda gəncə çatdırılmırsa, 18 yaşlı Elmar Hüseynov demək ki, olmayacaq, formalaşmayacaq. Mən bir daha Suraxanı Gənclər Evinə öz təşəkkürümü bildirirəm. 2 il ərzində bizim şəhid ailələrlə, qazilərlə, onların evlərinə gedişlə görüşlərimiz sizin rəhbərliyinizlə, sizin gənclərlə davamlıdır. Biz onların həyat yaradıcılığını araşdırırıq. Bax, bu tədbirlər keçirildi Suraxanı Gənclər Evində şəhid ailələrlə, dəfələrlə görüş keçirildi. Mənim son istəyim budur ki, işimizdə dayanmayaq, davam edək, doymayaq, yorulmayaq. Çox sağ olun Elmar bəy, həqiqətən qeyd etdiyiniz məqamlar olduqca önəmli və maraqlı məqamlar idi. Bütün gənclərimizə faydalı olacağına inanıram. Təşəkkür edirəm. Beləliklə, Baxış Bucağı layihəmizin ikinci bölümü sona çatdı. Baxış Bucağı layihəmizin növbəti mərhələsində, növbəti bölümündə görüşənə dək sağ olun.